Saray qəsəbəsində mərkəzi yolun tam yaxınlığında paket kupçalı həyət evimiz satışa çıxdı. Gördüyünüz kimi kanallar hamısı üstündədir. Qazın sayğacı, işığın sayğacı və suyun sayğacı hamısı üstündədir. Uzaqdan idarə olunmaz geolit qapı pultla və əl qapısı addenli. Keçək evimizin həyətyanı sahəsinə dəyərli izləyicilərimiz. Saray qəsəbəsində Saray MTK-ya gedən yol. Yolun tam üstündədir. Mərkəzi yola harasa 30 metr məsafəsi var. Baxın belə bir həyət yanı sahəsidir. Həyətinə maşın daxil ola bilir və evimizin yan böyrü və arxa hissəsinə keçmək olar. Kombinin yeri var. Baxın, trapına kimi də atılıb. Ərazi olaraq hündür ərazidir. Məktəbə yaxındır. Və keçək evimizin içərisinə. Baxın belə bir dəhliz qarşılayır. Bölgü dəhliz vasitəsindəndir otaqlara. İstipolla təsdiq olunub evimiz monolit beton birinci mərtəbə istipoldur və keçək evimizin qonaq otağına. Baxın belə bir evimizin qonaq otağıdır dəyərli izləyicilərimiz. TV stentinə kimi yığılıb. Qiymət 119 min manat təklif olunur. Real müştəriyə ev sahibi tərəfindən endirim olunacaq. Tavan hissəsi hündürdür. Vitraz pəncərələr və keçək buradan evimizin mətbəxini təqdim edim sizlərə. Baxın belə bir evimizin mətbəx hissəsidir. Və evimizin sanitar qoşağı, baxın belə bir sanitar qoşaq. Qalxaq evimizin ikinci mərtəbəsinin ikinci mərtəbəyə qalxan pilləkən hissəsi göstərim sizlərə və qalxaq evimizin ikinci mərtəbəsinə. Və gördüyünüz kimi ikinci mərtəbənin dəhliz hissəsi burada yerləşir evimizin sanitar qoşağı. İkinci mərtəbənin sanitar qoşağı. Mərtəbə arası monolit beton, kəmər betonuna kimi də var. Birinci yataq otağı, evimizin ikinci yataq otağı. Buradan eyvan hissəsidir və üçüncü yataq otağı. Qiymət 119 min manat, endirim də olunacaq. İzlədiyi üçün təşəkkürlər.